Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən yerli vaxtla saat 21:38-də Saatlı rayonunda zəlzələ qeydə alınıb. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Magnitudası 4 tam olan zəlzələ ocağının dərinliyi 52 kilometr olub. Zəlzələ Saatlıda və Beyləqanda hiss olunub.